بسم الله الرحمن الرحيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قوله صدق الله العلي العظيم الله سلام olsun عز مؤمنلere ve müminlere. Ben fırsattan istifade edip mübarek Ramazan ayı münasebetiyle azizlerimizi tebrik ediyorum. Allah tuttuğumuz oruç ettiğimiz ibadet itaatleri öz dergahında âli derecede kabul eylesin. Allah bizleri həqiqi oruç tutanlardan qərar versin inşallah. Mən dərsimizə varid olmamışdan qabaq bir müqəddiməni əzizlərimizə yada salmaq üçün qeyd eləmək istəyirəm. Hüsulettin elmi muizədən fərqli olaraq bizə dəlil öyrədən bir elmdir. Yəni, bizlərə qəbul elədiyimiz Allahı dəlillə öyrədir. Qəbul elədiyimiz Peyğəmbəri, imamı, məadi cənnəti, cəhənnəmi dəlil üzərindən öyrədən bir elmdir. Hər bir müsəlmana vacibdir ki, ibadət elədiyi Allahı dəlil üzərindən tanısın və düzgün tanısın. Məsələn, keçən bəhsimizdə qeyd etdik tohid-i zatın məsələsində qeyd etdik ki, Allah bəsitdir, mürəkkəb deyildir və hissələrdən tərkib tapmamışdır. Allahın hissələri yoxdur, cismi yoxdur. Əgər cismi olsa, öz cisminin zərrələrinə ehtiyacı olar. Bir insan, bir müsəlman bu məsələni, adicə bu məsələni bilməsə, onun əməlləri sual altındadır. Məsələn, bu günləri müsəlmanların içərisində də cahillik ucubatından bu cür bilirlər ki, Allah göydə bir kişidir, oturub, saqqalı da uzundur, yəni bizə nəzarət edir oradan. Əgər hər kəs bu cür fikirləşsə, onun fikirləşdiyi Allah deyil, bütdür və Allahı hər kəs göydə bir kişi bilsə, onun namazları, ibadətləri, itaətləri sual altındadır. Üsulettin məsələsi çox önəmli bir məsələdir. Çox önəmli bir məsələdir. İbadət elədiyimiz Allahı, o Allah ki, bizi yoxdan var eləyibdir və o Allah ki, onun tərəfindən gəlmişik, ona aidik və ona doğru qayıdacağıq. Həqiqi xoşbəxtliyimiz də o Allahın əlindədir. O Allahı elmlə, dəlillə, sübutla tanımaq biz müsəlmanlara vacibdir. Bu elmlə, dəlillə, sübutla tanımaq üçün də Üsulüddin elmini bilmək şərtdir. Yəni, əzizlərimizdən xahişimiz budur ki, bu dərslərə diqqətlə qulaq asınlar. Biz bir dəfə deyirik, gedirik bu dərsləri. Əzizlərdən xahişimiz budur ki, bir dəfə, iki dəfə, üç dəfə diqqətlə qulaq asınlar dərslərə. İmkan varsa, hərə bir bloknot özü üçün ayırsın, qeyd eləsin orada müəyyən nöqtələri ki, yadında qalmaq üçün. Təqva insanın birinci əqidəsindən keçir. Əgər bir insanın əqidəsində müşkül varsa, əməlləri də sual altındadır. Bu bir müqəddimə idi ki, Üsulüddin elminin mühümlüyü barəsində istədim əzizlərimizin yadına salım. Bugünkü dərsimiz tohidi sifatidir. Allah zəruri varlıq olduğuna görə bütün kəmal sifətlərinə malikdir. Və vücudun kamilliklərindən sayılan elm, qudrət, həyat kimi sifətlər Allaha nisbət veriləndə ən kamil şəkildə və qeyri-məhdud şəkildə müqəddəs Allaha nisbət verilir. Buradan belə bir sual yaranır ki, Allahın zatı ilə zatı sifətləri bir-birindən ayrıdır, yoxsa eynidir? Allahın sifətlərində də gələk tohid əqidəsində olaq. Allahın sifətləri zatıdır, sonradan ona əlavə edilməmişdir. Əgər Allahın sifətlərini zatına əlavə eləsək, burada mürəkkəblik ortaya çıxır, bəsitlik aradan gedir. Yəni, bir şey bir şeyə əlavə olunur. Bir şey bir şeyə əlavə olunursa, bir-biri müqabilində iki. Yəni, burada mürəkkəblik ortaya gəlir. Yəni, Allah cisimdir. Bu şey olur. Yəni, Allahın sifətləri də Allahın sifətləri ilə zatı eynilik təşkil edir. Necə ki, insanın insaniyyəti onun zatından ayrı bir şey deyil, Allahın sifətləri də zatından ayrı bir şey deyil. Məna baxımından
ayrı-ayrı olsalar da obyektiv aləmdə eynilik təşkil edir. Allahın sifətləri ilə zatı eynilik təşkil edir. Yəni, əgər Allahın sifətləri ilə zatını bir-birindən ayrı hesab eləsək, burada şirk ortaya çıxır. Allah alimdir, qadirdir, həyyidir, diridir. Yəni, Allah elmin vasitəsilə alim olmamışdır. Allah qudrət vasitəsilə qudrətli olmamışdır. Allahın elm Allahın əhatə eləyib. Elm Allahın elə zatının özüdür. Həyat Allahın zatının özüdür. Qudrət Allahın zatının özüdür. Yəni, bir insan gedir, cahil insan gedir, elm öyrənir. O elmin vasitəsilə alim olursa, yəni bu sifət ona sonradan izafə olunur. Amma Allahda bu cür deyildir. Allah elmin vasitəsilə alim olmamışdır. Hələ elm Allahın zatını əhatə eləyibdir. Qudrət Allahın zatını əhatə. Məsələn, bir insan gedir, məsələn, nələrsə əldə eləyib, qudrətli olursa və ya gedir idman eləyir, güclü olursa, bu güclü olmaq ona sonradan gəlirsə, bu insanda bu cür nədir? Allahda bu cür deyil. Qudrət hələ Allahın zatını əhatə eləyibdir. Hər kəs Allahın zatı sifətlərini onun zatından ayrı hesab eləsə, Allaha şərik, onun sifətlərini Allahın özünə şərik qərar vermişdir. Bugünlük dərsimiz bu qədər. Və səlamu əleykum və rəhmətullahi və bərəkətuh.